Qarabağda baş verənlərin Cənubi Osetiyada təkrarlanması mümkün deyil. Bu sözləri Cənubi Osetiya Qandarma Respublikasının prezidenti Anatoli Bibilov TAS agentliyinin müxbirinə Gürcüstanın Cənubi Osetiya ilə sərhəddə PUA-ların yerləşdirilməsi məsələsi ilə bağlı münasibət bildirib. O, qeyd edib ki, Cənubi Osetiyanın PUA-larla mübarizə üçün hər şeyi var. Son zamanlar Cənubi Osetiya ilə sərhəddə pilotsuz uçuş aparatlarının sayı artır. Bugünkü PUA-ların sərhədi pozmaq cəhətlərinin qarşısını almaq və lokallaşdırmaq üçün bütün imkanlarımız var. Hansısa təhdidlər və ya Qarabağdakı konfliktə bənzər hadisələrin mümkün inkişafı bizdə mümkün deyil. Ona görə ki, bizdə PUA-larla mübarizə üçün hər şey var, deyən Bibilov bununla Tiflisə bir mesaj göndərib. Qondarma Respublikanın prezidenti vurğulayıb ki, onlarda pilotsuz uçuş aparatlarına qarşı istifadə olunacaq sistemlər effektivdirlər.